İranda yüzlərlə insan yeni növ koronavirus tədbirləri çərçivəsində Qum şəhərində Məsumənin və Məşheddəki İmam Rıza ziyarətgahının bağlanmasına etiraz ediblər. COVID-19-a qarşı mübarizə çərçivəsində Qumudakı Məsumə türbəsinin bağlanması əhali arasında sərt reaksiya yaradıb. Türbəyə toplaşan yüzlərlə insan qərara qarşı şahlar səsləndirib, qapıları sındırıb və içəri giriblər. Təhlükəsizlik qüvvələri tərəfindən görülən tədbirlərdən sonra ziyarətgahın qapısı nümayəndələrin müdaxiləsinə qarşı dəmir barmaqlıqlar ilə möhkəmləndirilib. Oxşar hadisələr Məşhed Şəhər əndəki İmam Rıza ziyarətgahında da baş verib. Sosial mediada aksolan görüntülərdə etirazçılar şahirlar səsləndirərək İmam Rıza ziyarətgahının girişindəki barikadaları sökməyə çalışıblar. Qeyzedəki koronavirus milli mübarizə və idarə heyəti qrupundakı Məsumət türbəsi və Cəmkaram məscidinin, həmçinin Məşəddəki İmam Rıza ziyarətgahının ziyarət üçün bağlandığını açıqlayıb.